Büyüyormuş. Bir de siz salamlayıram. Minkət'də Azərbaycan tarixinə, Azərbaycanın şanlı tarixinə böyük bir səllamı bəxş edən qırpulaqdayıq. Qırpulağı görürsünüz. Yəni babalarımız, nənələrimizin söyləməsinə görə bu qırpulaq bir dəyirmanı işlədirmiş. Yəni böyük bir dəyirman o vaxtı su dəyirmanları olubdur. Yəni oradan gəlib tökülür, bak gördüyünüz kimi Minkənd çayına. İndi buna Həkəri çay deyirlər, amma bu Minkənd çayıdır. Gedir Zabuqdan keçir, sonra gedir Həkəri çayını bir qol olur. Yəni Həkəri çayına birləşir, ona görə də belə adını Həkəri çayı deyirlər. Amma əslində baxsan, bu çay mənbəyi Minkənd kəpşənlərindən gəlir, Çalbayırdan gəlir, kəpşənlərin adı belədir ki, qar əriyir, qulaqlar çıxır, gəlir tökülür belə. Onu da ən gözəl mənzərəsi Minkəndin ataq səsində görürsən, bir qulaqdır. Mənim atam, Allah keçənlərinizə rəhmət eləsin, atamın atası, anası elə Minkənddən olubdur. Bax, o gördüyünüz atasının arxasındakı iki mərtəbəli ev, rəhmətli İsabərdin əlinin evidir. Atamın doğmaca xalası olur. Burada gördüyünüz evlər Ramazan müəllimin evidir. Minkənddə Minkənddə gözəl ağsaqqallarının biri olan Camal kişinin evidir. Bax, gördüyünüz gördük. Oradan bir hissəsi durur. Onun bir damı vardı, qara dam deyirdilər. O kişi də çox uzun ömürlü insanlardan biri olubdur. Səhiyyə baxımından çox sağlam insanlar yaşayıbdır. İndən sonra da yaşayacaqlar Allahın köməkliyini. Bir daha mən şəhidlərimizə Rəbbimizdən qəni-qəni rəhmət diləyirəm. Qazilərimizə şəfa diləyirəm. Allah Azərbaycan ordusunu qorusun. Allah ordumuzun Ali Baş Komandanı Müzəffər Sərkərdə Qalib Prezident Möhtərəm Cənab İlham Əliyevi qorusun ki, 30 ildən sonra bu gözəlliyi bizə onlar qarşı elədilər. Bugün bu hər daşda, hər torpaqda, hər qayada şəhid qanlar. Bu gördüyünüz bu durbalar, su durbaları, müəyyən şeylər o vaxtı yox idi. Bu su o qədər mümkündür ki, mən indi anlayıram ki, şərəfsiz ermənilər, şərəfsizlər, şərəfsiz düşmənlər bu qırpıların suyunu çəkir aparırlar. Oradan gördüyünüz kimi yalıq oraya götürür, rəhliyiniyir. Amma onların arzuları yarım çıxdı. Onların, necə deyim, fikirləri, şərəfsiz niyyətləri öz başlarında çatır. Azərbaycanın ən möhtəşəm qulaqlarından biridir, qırpılar. Dişlərimi göynətmirsə, qulağı mən neynirəm? Kirin sözlər söyləməyən dodağı mən neynirəm? Yerə çiçək ziynət verir, göyə ulduz yaraşır. Bir buğdayı xalı yoxsa, yanağı mən neynirəm? Yerli yersiz artıq əski zəmanədən danışma. Şirin-şirin sözlər deyib, çox şanədən danışma. Əslisi yox, leylisi yox, divanədən danışma. Bulut saçlı yarım yoxsa, darağı mən neynirəm? Rəhmana de şad xəbəri, könlümə qəm gətirmə. Əhlihallar məclisinə bir ağlı kəm gətirmə. Gülüm, mənə yaz yaz deyə, kağız, qələm gətirmə. Ürəyimdə sözüm yoxsa, varağı mən neynirəm? Allah sizi var eləsin, illəmin. Sağ ol. Gedək mi? Gedək. Allah hər birinizi qorusun. Allah amin. Amin. Azərbaycan xalqını qorusun. Bu gözəllikdən doymaq olmur. Bəli. Yəni, əmək təqadına çıxdığım bir zaman gəldim öz yerimi, dədə yurdumu. Babamın, nənəmin qəbrini ziyarətə. Necə deyim, ölümdürüm yerlərimizi ziyarətə. Allahın böyüklüyünə şükür. Çox şükür, çox şükür. Çox şükür. Öz kəndimizə, elimizə, obamıza, Minkənddə isti suya gəlirəm. Allah qorusun, Allah şəhidlərimizə
Gəni qəndirəyəmə tələsin. Amin. Allah qazilərimizə qan sağlığı versin. Amin. Ya Rəbbim, prezidentimizi qoru. Onların sayəsində biz bugün nail olmuşuq. Heç kim inanmazdı ki, mən bu gün gələrəm Laçına, Minkəndə, isti suya, ilk sevgi yerimə. Bütün gəncliyimi, bütün həyatımın ən unikal mənasını bax burada çəkirmək. Dayan, heç nə demə. 76-cı ildə burdan əsgəriyə gitmişəm. Mənim qonaqlığım burada olur. Heç nə demə. Mənim gözüm. Ağırın içində. Bu, özü bir gecəllikdir. Ben kırgın bir başkanım. Allah'ım. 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 Zavallık bu diye yoksa biz hocamızız. Görsen ve sen. Tamam. Allah'ım. Bir ox atsın, sərrast dəydim şana. Dedi ki, get qozalmısan, sən əmin. Dedim, ay qız, hansı barda gülmüsən? Ola bilər, səmalardan gelmişsən. Dedim, gözəl, necə gözəlsən, güldü. Dedi, dərdi qalıb sənə mi? Dedim, ay kız, sende olacağım var. Dedi, çok uzatma, sözünü kurtar. Dedim, göz vurursan, özüme kaykar. Dedi, oğlan, gel Allah'ma sana. Bak, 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 tamam, tamam. Çay veren. Çay veren.